3-4 minlik bir stadyon olacak ve Bakı komandası ev oyunlarını məhz bu arenada keçirəcək. Təhlükəli bir hücum ola bilər. Koke. Koke cərimə sahəsinə daxil olur. Ötürməsi qapıya doğru zərbə ve gol. Gol! Bakı hesabatçı. Česnauskis. Koke'nin ötürməsindən sonra topu qapıya göndərir 34-cü dəqiqədə. Koke'nin golda payı çox böyükdür. Cərimə sahəsinə daxil oldu təcrübəli futbolçu. Və Česnauskisin fərqlənməsinə şərait yaratdı. Özünə məxsus şəkildə rəqslə bu qolu qeyd edir. Davidas Česnauskis, Novruz Əzimovun baş məşçiliyi dövründə artıq xeyli məhsuldarlığı ilə yadda qalır bu futbolçu. Latviyalı Davidas Česnauskis Bakı futbolçuları görüşün 34-cü dəqiqəsində hesabı açdılar. İzləyirik qolun təkrarını. Česnauskisin zərbəsi çox dəqiq alındı. 1-0 Bakı irəlidədir. Česnauskisin golunu müxtəlif rakurslardan izlədik. Dərhal yerini yetirir Bakı komandası və 2-0! Yenə də Česnauskis! Bugün onun günüdür. Bugün bu futbolçunun günüdür. Birdən-birə gözləmədikləri anda Xəzərlənkəran Bakı komandası cərimə zərbəsini yerinə yetirdi. İndi Vüsal Əliyevə öz etirazlarını bildirir. Xəzərlənkəranlı oyunçuları birdən-birə baş verdi bu episod. Hətta ekranlarda da Kamran Ağayev yaxın planda görürdünüz. Hər kəs gözləyirdi ki, birbaşa qapıya doğru zərbə olacaq. Ancaq izləyirik, izləyirik. Belə epizodlarda bəzi hallarda hakim özü futbolçulara bildirir ki, məhz onun fitini, onun işarəsini gözləsin. Ancaq bu epizodda belə etmədi. Bu epizodda belə etmədi və Bakının oyuna başlamasına, dərhal cərimə zərbəsini yerinə yetirməsinə şərait yaratdı və qarşılaşmanın 41-ci dəqiqəsində Česnauskis ikinci topu Kamran Ağayevin qoruduğu qapıdan keçirtdi. 2-0 Bakı irəlidədir. Bəlkə də heç bu hesab bəyən futbol sevərlər üçün gözlənilməz ola bilər. Ancaq hesab 2-0 Bakının xeyrinədir. Česnauskisin vurduğu ikinci qolu. Meydan mərkəzində Xəzərlənkəranlı futbolçular yenidən topu itirirlər. Česnauskis! Česnauskis zərbəsi və 3-0! Bugün Česnauskisin günüdür. Qeyd etmişdim, üçüncü topu vurur. Hat-trick! Və Česnauskisi yenə də saxlaya bilmədilər. Sanki Xəzərlənkəranlı oyunçular üçün tilsimlənib bu oyunçunu saxlamaq. Sanki onu saxlaya bilmirlər. Və Česnauskis yenə müdafiəçiləri qabaqlayaraq üçüncü topu vurdu. Bəlkə də bu oyunu belə də xarakterizə etmək olar. Česnauskis, Xəzərlənkəran 3-0. Yenə də həm Kamran Ağayevin səhvi var, həm müdafiəçilərin səhvi var. Və oyunda artıq Bakı komandası 3-0 hesabı ilə irəlidədir. 58-ci dəqiqədə gəldi bu qol.